ordusunun Xerson vilayətində işğalçı Rus ordusunun iki komanda məntəqəsinə raket zərbəsi endirməsi nəticəsində 200 hərbçi öldürülüb, 8 zenit raket kompleksi, 1 reaktiv raket zenit kompleksi, xeyli sayda tank və zirehli döyüş maşını məhv edilib. Bu barədə məlumatı Ukrayna Cənub Dairəsinin Müdafiə Qüvvələrinin mətbuat mərkəzinin rəhbəri Natalya Qumenyok açıqlayıb. Start. Raket zərbələri nəticəsində işğalçıların şəxsi heyətinin və texnikasının əhəmiyyətli hissəsi məhv edilib. Qalanları isə dislokasiya yerini dəyişib və biz onların hara getdiyini bilirik. Statın sonu. Qeyd edək ki, son günlər Xerson vilayətində işğalçılara məxsus silah-sursat anbarlarında partlayışların sayı artıb.